Salamünaleyküm. Mən adım Həmdəm. Datada grafik dizayn kursunda 3-cü ayında okudum. Hazır dərs avod tutdu. Həmməsi yaxşı. Mən özüm montaj orman. Toyda rəsim nərsələri montaj etəmən. İçimdə bərabər rəsimlərim düzədən cayları var. Şu nərsələrə qızıqqanım üçün özüm mən Photoshop örgənişim üçün. Şu kursu internetdə gördüm. Gəldim, okuyurum mən. Təsiratla zor, kayıb oldu okudukmuz. Ustazımız İlham Atacanıb dərsini zor ötədilər. Həmməri səni düşündürüb. Photoshop'unu birinci aylıqda ötdük. İkinci aylıqda Corel Draw'ını ötdük. Həmməsini normal örgən tutmuz. Xazı indi üçüncü ayda profesional postla bilən işlər. Aşınəsələrini örgən çəkmiz. Da xalasa bulanan örgən əmiz. Camadaşla bilən münasəbət zor. Həmməsi çotdik. Bunun gəp puanı yox. Boşulmağın başqa nəsələ puanı yox. Boş vaxtımda aytdım montajçıman. Hər xil montajla videolar zəti yürüyü mən. İndi hazır bu grafik dizayn örgən etmək özüm üçün işləb görüb portfolio təyalla başı çəkik işlətəm. Hazır aşı montaj işləb duran cayımda 3 milyona yaxın tapamam. İndi xuda xalasa bir yerini bitirgənlə ki görəmiz. İşə girsəm şu iş boyunca. Bərbər kəsib örgən qoyan yaxşı qoyub. Bu olmasa bu, bu olmasa bu. Şu mənim xəyatdaki şiarım bizini kütlər biz kütlən küllərdəyən. Şuna qarab xərəkət etəmiz. Yaxşı yaşaşa, yaxşı xəyata. Ən mühüm nərsə şu, yaxınlama, əmməmi sağlıqız, salamətçilik, başqa nərsə ki, tapıla verədə asılır.